Biz isə ayılmaq bilmirik ki, yaşıllıq oksigendir və ona görə də daim onu artırmaq və olanların da qayğısına qalmaq lazımdır. Elə bunu şüar edən Zığ yolu 24 ünvanında yaşayanlar da vaxtilə ağaclar əkərək bağ-bağat salıblar. Amma indi onların bu vəziyyəti çönüb olub təhlükə. Deyəcək siz axı yaşıllığın nə təhlükəsi? Amma yox var. Elə bununla da yaxından tanış olmaq üçün və təhlükənin qarşısını almaqda sakinlərə kömək etmək üçün əməkdaşımız Vüsalə xan Məmməd qızı nələr edə bilib süjeti izləyək. Bu ağacları 52-ci ildə əkilib. Özüm nə əkmişəm az. Burada cərgə ilə 10 dənə cərgə idi bunlar. Onlar bir-bir batdı, keçilər, söylədilər. Əsli xalanın 60 il əvvəl əkdiyi ağaclar indi özünün, yaxınlarının, qonşularının həyatı üçün təhlükə mənbəyinə çevrilib. İllərlə boy atıb böyümüş ağaclar deyəsən ömrünü başa vurub. İndi qurumuş ağaclar bir küləyə bənddir ki, kökündən aşsın. Bu isə faciələ də nəticələnə bilər. Heç pajarın maşına girə bilməz uşaqlarımız, yəni o qədər böyük butaqlar var ki, onun bir butağı insan təhlükəsi deməkdir. Yəni ona görə mümkünsüzdür, bunun kimsə əhali özü kəsməyi mümkünsüzdür. Bunu gərək hökumət tərəfindən tədbir görülə ki, ağaclarımız kəsilə. Özü çox saysız, hesabsızdır bu ağaclar. Məhəlləmiz də doldu çox uşaqlarla. Külək olan da əlbəttə ki, vurur şifirlərə, şifirlərin hamısını qırır. Ona görə də çox dəhlükəlidir. Bizim evin üstündə hal-hazırdır 2 dənədir. Məsələ ilə bağlı Bakı Şəhər İcra Hakimiyyətinin Yaşıllaşdırma Təsərrüfatı Birliyi ilə əlaqə saxladıq. Bildirdilər ki, həmin ağaçların kəsilməsi üçün mütləq rəy olmalıdır. Buna görə sakinlər ilk olaraq Ekoloji və Təbii Sərvətlər Nazirliyinin ekspertiza idarəsinə müraciət edib, qurumuş ağaçların kəsilməsi ilə bağlı rəy almalıdırlar. Bundan sonra Yaşıllaşdırma İdarəsinin əməkdaşları həmin ağaçları kəsib ərazidən uzaqlaşdıra bilər. İndi sakinlərin həyatı öz əlindədir desək yanılmarıq. Tez bir zamanda Ekoloji və Təbii Sərvətlər Nazirliyinə müraciət edib ağacların kəsilməsi üçün rəy almalıdırlar. Qurumuş ağacların aşaraq faciəyə səbəb olmaması üçün.